Kaukasya. Sağdostlu kanalıma hoş geldiniz. Biraz size dipsiz düzelerim. Biraz da ispanski mahnı çaldım. Başa düşüneceğim. Dostlar, bugünleri size video çekmeyenler neler elediklerimizi göstereceğiz. Biraz kitar ve gelmiş şey gördünüz. Bu. Dostlar, bakın. Dizlerim böyle bununla. Dostlar, bakın. Benim düzeltmişlerim. Uğur'un düzeltdikləri və bir yerdə düzeltdiklərimiz var burada. Mənim düzeltdiklərim bu ikisi və bunun yarısını sanki mən düzeltdim, yarısını da Uğur düzeltdi. Baxın, bunların hamısının içində ən çətini, baxın budur. Bu. Gözü var, hə var. Baxın dostlar, sizə baxın. Bu günəş enerjisində işləyir. Bunun baxın buralarında tokları var. Bu enerjiyi göndər. Buradan günəş enerjisini alır, təkər buralara göndərir. Buralar işləyir və bu fırlanır. Amma Azərbaycanda elə günəş olmadığına görə işlədə bilmədik. Lampaya tutandırma işləyir dostlar. Dostlar, axırda göstərəcəm. Burada baxın, mən göstərəcəm Uğur, çünki mənim məziyyətimdir. Baxın dostlar, biz bunu düzəltmişik. Amma bunun 14 dənəsi daha var. Mən bunlardan çoxunu, əksəriyyətini düzəltmişəm mən. İndi ən çox xoşuma gələn o olduğuna görə onu da göstərdim sizə. Ondan sonra 6C sinifi ilə bir yerdə təsvirin də sənət dərsində əl işi qabiliyyətini eləyəndə bunu düzəltmişdik. Bu puzzle. 3D puzzle-dır dostlar. Bu Romada olan tarixi bir məbəddir. Bunun harada yerləşdiyini və adını öyrənib kommentlərdə yazsanız çox xoşlayaram. Siz axı mənim akıl küpü takipçilərimsiniz. Bunları da uğurca bir yerdə danışaq, çünki ikimizin də əməyi var. Baxın dostlar, bunlar sadə işlər idi. Bunların yanında görün bu nə əziyyətdir. Birinci puzzle-ım olduğuna görə bunu çox min bir əziyyətim. Dostlar, 6-cı sinif biologiya keçənlər bunu başa düşər. Baxın, birinci... dostlar, mən danışacağım olur. Gübrə dolu torpağı birinci tökdük. Onun üzərinə fərqli-fərqli toxumlar səpdik. Sonra isə üstündən bir qat toxum daha tökdük. Toxum deyil dostlar, çaşdım. Torpaq tökdük. Bu torpaq isə gübrəli idi. Torpaqların ikisi də gübrəli idi və bir həftə içində bu qədər böyüyüb, boyatıb. Bunların içində heç biri yolmadı. Əslində bu da yolmadı heç. Dostlar, bir də ki, burada çox asan idi. Bu güllərin adını bilmirəm, ağıllar yazar. Bu ləpəli güldür. Akıl küpürlər bilər bunu. Önümdən baxanda bilər. Sən biologiya bilirsin? Biologiya mən bilmirəm. Da keçəndə bilərəm. İndi mənim sıramdır. Bu içində mənim əziyyətim var. Bu bir şey biləm ki, bu stadiondu və Kanadalıdır. Da adını bilənlər yazar. Komitlərdən yazar. Bu qədərdir. Bununla da əziyyət var, asad bir şey deyil. Dostlar, əsas işə gələk. Bu. Deyirsiniz ki, bu taxtadan şey çox asaddır, bundan asad bir şey yoxdur. Elə bir şey yoxdur dostlar. Kanalımıza abunə olmağı, videomuza like atmağı unutmayın dostlar. Dostlar, bir də Clash Royale, PUBG Mobile, PUBG Mobile Simulator elə çox şey var. Onlar əvəzinə valideynlərinizi deyin ki, belə bir şeylər alsın. Belə bir şeylər. Bunlar daha xeyir.